Keder bürüyen üzünü, dilinde donan sözünü, yuxulu ala gözünü, aç açılsın keyin ay kız. Necə qıydın şirin cana, bəzənibsən qara dona, ömrün nə tez çatdı sona, kəsilibdi heyin ay kız. Ayılmırsan bu yuxudan, Hüseyin ölüb qorxudan, səxabətin evin yıxan, daha qaldı nəyin ay kız. Sevdiyini yalqız qoydun, ev eşikdən baxsız doydun, evladlardan nə tez doydun, kəsilib çürəyin ay kız. Kim yazdı qara yazını, gətirdi qara yazını, torpaq apardı nazını, bax özünlə öyün ay qız. İnciməsən şəlalədən, dərdin çoxdur ah nalədən, vəfasızsan. Vəfasızsan niyə, nədən? Dur vəfanı geyin ay qız. Dur vəfanı geyin ay qız.